Evet sevgili konuklar, burası Radyo Türk Hareketi ve Türk Hareketi TV. Hepinize hayırlı günler, hayırlı akşamlar diliyorum. Konuğumuz bu akşam da Demokratik Türk Hareketi Birliği Başkanı Sayın Ejder Takizade bizlerle birlikte. Ben buradan selamlarımı sevgiyle gönderiyorum Türk Hareketi'nin ve bizlerden. Ejder Bey hoş geldiniz. Hoş bulduk efendim. Teşekkür ederim. Şimdi Güney Azerbaycan'da biliyorsunuz çok bildiğiniz gibi sorunlar çok büyük. Ben bu konuda size pek fazla soru sormaya çalışacağım. Yaklaşık bir buçuk arası bir yayın saati olacak. Bu arada izleyicilerimizle de burada selamlarımı gönderiyorum. Sevgilerimi gönderiyorum. Bizi takip etmeye devam etsinler. Sosyal medya üzerinden bizi takip etsinler. İmdat Bey, sizin sesiniz kırık kırık gelir. Ben bilmiyorum benim oraya sesim nasıl geliyor, bilmiyorum. Sesiniz şu anda çok iyi geliyor bana. Siz de kırık kırık geliyor. Şimdi bu internet problemi de nedir ise. Şimdi Türkiye'de zaten bu arada biraz sıkıntı var. İnternet işte. Olabilir. Ben tekrar hoş geldiniz diyorum. Ve Güney Azerbaycan'daki meselelerle ve son olaylarla ilgili görüşlerinizi sizlere bırakıyorum. Ejder Bey. Teşekkür ederim İmdat Bey. Ben de buradan sizi ve albayımızı ve hanımlar ve beylerimizi salamlayıram. Her vaktiniz hayır olsun. Ve aziz Türk milletimizi buradan salamlayıram ve alkışlayıram. Demek ki indi bu bugünkü dünyada ve medyanın güçlendiği bir dünyada internetin, televizyonun yaygın şekilde her taraftan göründüğü ve bazı konularda görürsünüz ki bazı hadiseleri bir defa bir 5 dakika, 10 dakikalık ışıklandırırlar. Sonra demek ki o gündemden çıkır. Sonra ona kayıtmırlar. Ay demek ki hansı ülkede, hansı prezidentin, hansı uçağın, hansı geminin demek ki bir hadiseyle uğraştığı zaman o bir gün belki gedir medyada, sonra köhnəlir, tez-tez köhnəlir. Nə dəkim ki insanlar paltarlarını dəyişirlər. Bəlkə paltarlarını çox gec saçır, bəlkə aylar, günlər və illər, ancaq bugünkü dünyada çeşidli konularda görürsünüz ki zaman az aparır, dəyişilir işlər. Amma nədən biz demək ki Türk'ün, özellikle Azerbaycan Türk'ünün yüzüne geldiği problemlerden danışırıq ve her zaman da bu meseleni söyleyirik ve belki de çoklarına çok mesele ağır gelir ki ile bunlar deyirler Türk ama mesele burada değil, en azı 100 ile yakındır ki bu Türk'e karşı her tərəfdən baskı ve Türk'ü inkar edip, onu parçalayıp, onu mahvedip, onu bir yere getirsinler ki, o özünü unutsun, kimliğini unutsun. Ve bunun elinden devletini de çalanda, bunu yeniden köleliğe alanda, Türk milletinin sesi çıkmasın. Görün gətirib nə yerə çatdırıblar ki bizi. Hətta bizim bəzi yerlərdə Türk'ün, böyük Türk millətinin, dövlətlər, imperiyalar yaradan Türk millətinin, dünyaya yeniliklər gətirən, böyük töhfələr verən Türk millətinin bu günləri bəzi yerlərdə yaşayan Türk, öz topraqlarında Türk öz kimliğini inkar edir. Kimliğini unudub və mən Türk'əm deməkdən çəkinir belə. Ve sonra bir başka bir şey de çıxdı. Yani bu günleri belə iddialar ortaya atırlar ki, gelişmiş dünya, demek ki bu söhbətleri, bu milletçilik, bu türklük, bunlar da köhnəldi. Neden köhnəldi? Gelişmiş dünyada da bizler de yaşayırıq. Mesafeler kiçilib gedirik, görürük. Ve hatta o yerlerde ki, bazı o yerli cemaati, orada demek ki asimilasiyasetine uğradıblar.
Və gəlmələr o yerlərə sahib çıxıblar. Belə oralarda da heç kəs o gələnlər belə o kimliklərini orada qalib edib və egemen edib və əl çəkmirlər. Hər zaman məğlub millətlərə adı, sani, varı, dövləti, ölkəsi, inancı, düşüncəsi çalınan millətlərə deyirlər, sən unudun. Sən onu unut və bu gündə deyirlər ki, əfəndim, demək ki, hamı insanlığa doğru gedir. İnsanlığa doğru, baxaq görək. Baxarım, görərim bu insanlığa doğru gedirlər. Toplar sönübmü, uçaqlar bombardıman etmirmi? Demək ki, insanlığa doğru gedə bilər bəzi yerlərdə. Amma silahlar da heç vaxt susmayıb. Millətlərə qarşı kimsəyə gücləri çatıbdır. Kimsəni demək ki, tamam asimilə ediblərsə, orada basqıcı və demək ki, quldur əllər çəkilməyibdir. Bu günləri Türk dünyası son bu 30 sənə içində bəzi gəlişmələrə baxmayaraq, hələ də Türk dünyasının başından qara dumanlar çəkilmir. Və Türk dünyasının bu demək ki, üstündən bu yabancı əllər götürülmür. Bəli, söyləyirlər, filan moda gəldi, filan demək ki, adam gəldi, prezident oldu, parlamentlər belə gəldi, qəzetələr belə, jurnalistlər belə. Bəzi günlərdə görürsən ki, dünyanın demək ki, fikrini bir dənə çox küçük, bir dənə hansı demək ki, müğənninin, bir dənə demək ki, qızcığazın və yaxud oğlancığazın demək ki, hansı gündə, hansı hadisə başına gəlib dünyanı onunla məşğul edirlər. Ancaq biz türklər də gərək demək, gərək əl çalaq, ya ağlayaq, ya demək ki, güləc, o bir dənə hadisəni ki, bunlar bizim qabağımıza qoyurlar. Yəni, bir dənə yemək kimin istəsək də, istəməsə də, xoşumuz gəlsə də, gəlməsə, yeməliyik. Bunlar deyirlər. Amma özümüzü unutmalıyıq. Bizim dərdimiz, demək ki, bizə yapılan cəfa hələ demək ki, o silinməyibdir, o götürülməyibdir. Özəlliklə Türk dünyasından bu günləri var olan böyük Türk dünyası, Türk milləti hələ addım addım öz o ədalətini bərpa edir, öz haqqına hələ yaxınlaşır. Amma hardadır Azərbaycanın, demək güneyi, Azərbaycanın güneyi var. Nə təkim ki, bu günləri Azərbaycanın quzeyini, cümhuriyyəti, 10 milyon Azərbaycan Türkünü, ölkəsini, cümhuriyyətini nəyə görə tanıyırlar? Bəli, onlar tanıyırlar ki, burada petrol var, burada qaz var, burada biznes var. Bu petrolun da qoxusu adamı məst-i xumar edir. Demək ki, haş kimin bir şeydir. Amma düzdür, biz bilirik ki, demək ki, Azərbaycana nəyə görə ehtiyacları var? Bura siyasətin, demək ki, toqquşduğu yerdir. Siyasətin qurşağıdır bura. Amma nədəndir Azərbaycanın quzeyində olan cümhuriyyətimizi və əlbəttə bu millətimizin 100 illik çabasıdır, döyüşməsidir, davam gətirməsidir bu cümhuriyyət var bugün. Və bilirsiniz ki, bir neçə gün öncə Böyük Məhəmməd Əmin bəy Rəsulzadə onun demək 136 sənə doğumundan keçir. İndi yaşasaydı 36 ömrü var idi. Amma özü həyatda olmasa onun qoyduğu yadigarı, qoyduğu irsi yaşayır cümhuriyyətçilik. Cümhuriyyət Azərbaycan cümhuriyyəti. Amma məsələ buradadır ki, bu günləri bəs nə olur ki, Azərbaycanın və Türk dünyasının bu günləri doğrudan da potensial varlığına dayaq olan Azərbaycanın güneyindən 35 milyondan artıq Azərbaycanın güneyində yaşayan türkdən ad aparılmır. Onu tanımaq istəmirlər. Baxaq görək ki, doğrudan da Azərbaycanın güneyində 35 milyon insanın dəyəri Kosovoda olan, Qaradağlarda olan, Xarvatlarda olan və dünyanın başqa yerlərində olan, doğu demək ki, Endonezyanın doğusunda olan o Timordakılardan əskikdir mi? Yox, onda demək ki, Doğu Timorda olanlar öz bağımsızlıqlarını əldə etdilər. Onlar xristiyanıdır, ona görə mi? Biz onda demək ki, iki tərəfdən vırılırıq. Bir, bu millət inanca görə, müsəlman olmasına görədir bəlkə,
Ve əsl anba Türk olduğuna görədir. Bu Türkü, bu Azərbaycanın güneyində yaşayan Türkü unutmağa çalışırlar və buna da çox çaba göstərirlər. Ay dünyanın düzəni pozular, ay dünya belə olar, orada demək ki, çizgilər pozular, Birləşmiş Millətlər Təşkilatı küsər, ay böyük ölkələrin ürəyi qırılar, qırılsın. Əgər Türkü, bir Türk insanının hər bir yerdə haqqı pozulursa, dünyanın düzəni pozulursa, qoy pozulsun. O haqq pozulmasın. O Türk insanının, Türk evladının və böyük Türk millətinin, Türk insanının, Türk evladının haqqı pozulanda Türk millətinin haqqı pozulur. Oradan başladılar. Oradan gəldilər. Əgər bu günləri 35 milyondan artıq haqqını danırlarsa, Azərbaycanın güneyini unudurlarsa, biz də bunu biliyoruzsa ki, biliyoruz, biz hər gün deməliyik. Hər gün deməliyik. Mənə nə olsun ki, o günənləri Amerikada neçə aydı? Ay 200 saldılar, ay Trump'ı çəkirir sorğuya, impiç məsələsi var, impiçmən filan filan, hey 200. Bir nəfərin oyu ilə, bir kişinin, respublikancı bir kişinin oyu ilə hər şey bitdi, qutardı. Başdan ayağa oyun idi. Amma küllü dünyanın fikri çəkilmişdi ki, ay Trump belə olar, Trump düşər, Trump qalar, nəm kongres belə dedi, senat belə dedi. Yəni demək ki, gəlin baxın görün ki, biz kimlərin əlinin oyuncağı oluruq. Gör nə edirik? Amma biz gəlib 35 milyon Azərbaycanın güneyində əsarətə alınmış, məmləkəti Azərbaycan işğala alınmış, insanımızın, evladımızın, millətimiz haqqından, sövərənliyindən danışırıq, danışanda çoxlar deyir, yox, yeni söhbətlər olsun. Mən bilmirəm ki, aya demək ki, gərək ki, Rusla Amerika harda dilişi boğuşacaqsa, mən də gəlib onların bir tərəfinə durub ona ya əl salacağım, ya buna demək ki, xoş-xoş deyəcəm. Belə deyir. Biz bütün dünyada gedən hər bir olay vardırsa, ona Türk kimin baxırıq. Türkün mənafeyindən baxırıq, o prizmadan baxırıq. Nədən? Bu günləri bugün gördük. Türkiyə istəyirdi ki, Avropa Birliyinə üvey ola. İndi ki, həmin Avropa Birliyi ki, hətta demək ki, qoca imperiyanın başında olan İngilistanda ondan canını götürür, qaçır 40 neçə sənədən sonra. Amma görün Türkiyənin qarşısında nələr çıxartdılar. Nələr çıxartdılar? Və qorxuları Türkdən idi, Türk Cumhuriyyətindən idi. Türklərin əyəqi açılar. Yoxsa bunlara fərq etməz. O İslamçılıq filan, bunlar elə özləri bir türlü o İslamı da başqa yerə yönəltdilər bilərək. Və Türkiyə Cumhuriyyətinin qarşısında söylədim ki, nə qanunlar çıxartdılar, nə fikirlər ortaya attılar filan. Amma bu günləri baxın görün ki, bu günləri Türk dünyasının əsas dayağı və əbədi və əzəli və əbədi dayağı Türk dünyasıdır. Bugün Türk dünyası özünə gəldikcə, Türk dövlətləri gücləndikcə, Türkün cumhuriyyətinin də, Türkün də arxası möhkəmlənir. Amma nədənsə bunlar demək ki, Azərbaycanın güneyinə gəldikcə, istəyirlər ki, yox amandır, dünya çökər, dünya dağlar, bu İran adlanan yerə bir şey olsa, fələk pozular və ardında da ətmən gələrsiz, deyərsiniz ki, deyirsiniz ki, amandı Çinə hesab deməyin və demək ki, Çində demək ki, nə istəsə 50 milyona yaxın Uyğur türkünü böyük tarixə sahib olan, böyük demək ki, dünyada adı ilə, sanı ilə var olan Uyğur türkünün görün başına nə gətirdilər? Eyni oyunu gətirdi ki, Sovet imperiyası, Rus imperiyası demək ki, Türk dünyasını məhv elədi. Qafqazlarda bizim demək ki, türkü məhv elədi. Bu günlərdə çıxıb söyləyirlər ki, ay Atatürkə, Mustafa Kemal Atatürkə hərə bir laf atır. Və heç kəs də çıxıb açıqcasına demir ki, ay adam, bu dedücüm Mustafa Kemal Atatürk Rusun ipini qırıb və dünyaya meydan oxuyan vaxt bir cumhuriyyətin banisi olub və o cumhuriyyət, o dövlət həm o savaş, soğuk savaş dönəmini, o ağır sənələri 70 sənədən artıq
bu cumhuriyet kalıp dayanıbdır. İkinci Dünya Savaşı'nı baştan aşırıb keçibdir bu cumhuriyet. Ve o həmin cumhuriyetdir ki, ondan öncə, demək ki, ondan bir 5 il öncə səni nə günə salmışdılar? Hər bir şeyi istəyirdilər. Ölürdülər, hər bir tikəsi götürüb qaçırdırdı. Amma bu cumhuriyyətdə bu Türk milləti Qurtuluş Savaşı çanaqqalanı verdi və eləyə bildi ki, 2-ci Dünya Savaşı'nı, bolşeviklərin demək ki, hayqırığını və Soğuk Savaş dönəmini aşırıb keçsin və cumhuriyyət yaşasın. Nədən? Yoxsa əksinə demək ki, sən Bulqaristandan, Romaniyadan, Polendən və artıq olacaqdın mı? Başına nələr gətirəcəkdilər? Avropanın göbəyinəcə Ruslar və yaxud demək ki, Batı dünyası. Amma Türkiyə yaşadı, cumhuriyyət yaşadı. Bu günləri çox adamlar gəlir, oturarlar böyük krasolarda, yuxarı yerlərdə. Amma demək ki, laf atarlar. Nə? Deyilər ki, vardan bu göylə düşüb də göydən düşmədi bu cumhuriyyət. Ona görə də bu günləri Türk dünyası da bu ağır, bu ağır cinayətlərə məruz qalan Türk dünyası, Türk milləti də baş qaldırır və baş qaldırır. Amma gəlib bir nöqtəyə yetişib ki, gərək hamımız deyək, söyləyək ki, ey Türk, yenidən başqa bir baskılar yenidən canlanmasın. Nə təkim ki, görünür. Bu günləri Putin'in başında başqa oyunlar var. Putin sənin demək ki, uçağın keçmişdi, qırıcı uçağın Türk topraqlarına, Türk onu vırdı saldı, əcəb elədi, yaxşı iş gördü. Sən özün elə yapardın ya, yox, elərdin. Və bu günləri əgər hansı cənab çıxıb deyir ki, day, bunlar bizim day boğazımıza yığıblar, day, biz bunlar səbrimiz tükənir. Və bilir ki, bunlar nə oyundur, sən Suriyədə nə qayırırsan, Rusiya. Nədir bu demək ki, bombardımana bağlayıbsan, külli ədləbi, şundan hələbi və hər yanı. Və İran adlanan yerdə bugünkü basqıcı, işğalçı, mallacıqaz, Fars dövlətinin demək ki, başda gedənlərini öz əlinin altına alıbsan və bu günləri demək ki, Türk dünyasının ətrafına yenidən bir qurşaq çəkirsən, bir çizgi çəkirsən. Söylədim ki, Uyğur türlərində Çinin dünyaya saldırar, ay Çin Komünist Partiyası birinci yerdədir, güclüdür, pulli ilə, yuan ilə belə gücləndi, pır gücləndi. Bir yandan da Çin də milyonlarca Uyğur türkünü, baxın görün, görünə günlərə qaldıq ki, görünə günə qaldıq ki, bu sarılar, demək ki, gəlirlər yenidən Uyğur türkünü inkar edirlər varlığını, eyni savaş, soğuk savaş döneminin, yəni komünistlərin, demək ki, buxov qırmasının bir hissəsi bir yandan sovetin çökməklə qırıldı, soğuk savaş dönem bitməklə qırıldı. Amma bir tərəfdə eyni siyasət yürüdülür. Yəni, Uyğur türləri bu günləri o baskı altında dünyada susmuşdu. Bəzi tariflarda deyildi, amma dünyada susmuşdu. Amma nə oldu? Nə oldu bu komünizmin içindən, bu komünist partiyasının, Çin imperiyasının bu sarıların içindən nə çıxdı? Hamı gördü. Hansı zaman bir dənə mikrop orada varmış, bunlar gizlədib. Birdənbirə bu murdarlıq dünyaya yayılmağa başlayanda 60 milyonluq bir bölgələrində dünyaya bu murdarlıq yayılanda indi hayları çıxıb ki, heç vaxt komünistlər və bunların başına duranlar gəlib açıq deməzdilər ki, biz hansı murdarlıq yaratmışıq. Amma bu komünistlərin içində o qədər gizlədirlər, sonra çıxır. İndi bu günləri dünya özünü təhlükədə görür. İndi çəkin, nə çəkirsiniz, görüb Türk, Uyğur Türkü nələr çəkir bunların əlindən. Baxın, görün ki, bu imperiyanın qalması, yoxsa amandır, Çinə dəyməyin, ay Çin belədir öz alışverişlərinə görə, sən gətirib demək ki, dünya bazarında gətirib öz markələrini, öz brendlərini verirsən Çində, orada o yaşayan Komünist Partiyasının zülmünə turş gəlmiş insanlar Uyğur Türküdə olmaqla, orada demək ki, fəhləsini, kətçisini, acını, demək ki, su fiyatına işlədirsən, çalışdırırsan, gətirirsən həm bu materialları Amerika, Avropa, bu tərəfdə çatırırsan baha-baha. Orada da Komünist Partiyası
Vırır o insanların, o milletlerin başına. Ama indi ne olup? Murdarlık birdenbire, yani demek zin botulkadan, şişeden çıktı. Çıkıp indi. Bu birinci defa olmayacak. Hala bu çok olacak. Ne teçim ki? Rus'un Çernobil'i, Çernobil. Ruslar hala dünyanın başına ne getirdi? Hala o Çernobil'den yayılan o uraniyumunun zehirleri, hala onun bekirleri komşu ülkelerde hala da vardı, gizlediler. Her sahada izini bırakıptı. Gelin bu İskandinavi ülkelerine bakın, görün ki otda, yemekte, ette, sütte hala o tehlikeler gitmeyip zehirleyip dünyanın büyük bölümünü. İndi Çin'den. Ona göre de bu günleri biz Türk dünyası olarak, Türk milleti olarak, eğer öz milletimize, öz ülkelerimize, devletlerimize dayanıp öz ayağımızın üstüne dayanmasak, ya bu tarafın, ya bu tarafın. Ne teçim ki söyledim, 100 yıl içinde görün biz hansı facialarla bizi karşı karşıya koyuplar. Ve bu günde bizim başımızda neler oynayırlar. Yani ele o köhne oyundu. Sende petrol var, vermene. Sende demek ki gaz var, vermene. Pambuk, buğdanı vermene. Sonrasından da özündece otur yerinde. Yeri gelende ben her yanda bir tane kavga töredirəmse, onda demek ki hava limanlarını, demek ki deniz limanlarını as benim yüzüme. Ben gelim demek her neysesem orada yapım. Oradan uçaklarım taşısın, gelsin ve herkesi de istesem, yani misal diyetler bu günleri. George Bush, Balaza Bush çıktı dedi ki Amerika tehlikededir. Herkes her yanda istediler, tutukladılar, bastılar gitti. Sonra Bin Laden'in dayı demek ki o bunlara yardımı kurtarandan sonra gittiler. Özleri tapışırmıştı Pakistan'a ki onları, onu orada gizledi, saklayın. Lazım olan da gelip razıyık. Onda kurtardı. Ama bakın görün ki Amerika'nın menfaati tehlikeye düşür. Ve sonunda demek Türk'ün menfaati tehlikeye düşse ne olur? Sesi çıkar mı? Bu günleri çıkıp deyirler ki təəssüf ilə Papeguya kimin bəzi dost ölkələrimizdə, öz ölkələrimizdə çıxırlar, söyləyirlər ki aman Allah, İrana bir şey olsa demək ki Kürt baş qaldırar. Kürt baş qaldırar, Türk ordusu var, Türk milləti var. Kürt baş qaldırar, onda demək ki Kürdün qarşısında silah əlinə alar, onda Türk də onu silahı ilə cavab verər. Nə təkim ki göstərdi ki əgər bir zaman bu Türk milletinin iradesi sergilense, ne demek ki Fırat Kalkanı, ne de demek ki Pınar Hərəkatı ve ondan çok da olabilir. Ona göre de bu günleri, bu oyunların karşısında kimseler gelip ay Kürt devleti yaradılar, ay filan, bunun karşısında tehce beton duvar çekmeyle, sınırlarımızda beton duvar çekmeyle olmaz. Bunun demek ki reçetesi başkadır. Nedir o da? Türk milletine inanmak. Türk milletine kayıtmak. Ya bu da budur ki bu günleri Azerbaycan'ın güneyinde 35 milyon Azerbaycan Türk'ü ayağa kalkır ve deyir ki ben öz bağımsızlığımı isteyirəm. Hatta belə demesə de o Türk'e demek lazımdır ki azad, özgür yaşayan Türk ve onun devletleri onlara demelidir ki bunun muhalifeti, iktidarı o 35 milyon insana, Türk insanına demelidir ki, sən özgürlüğünü elde etmelisin. Sən modern hayata, çağdaş hayata, dünyevi hayata bir qayıtmalısan. Səni əsarətə alıblar. Azad olan insanın, əgər özünü insan bilir və azad Türk'ün birinci borcu budur ki, o birisi Türk'e yardım əli uzada. Və ona informasiya köçürdü ki, sən isarətə alıbsan, sənin məmləkədin işğalı alınıb. Və ya söylədim ki, nədən olur ki, mən Azərbaycan Cumhuriyyətini söylədim. 101 il bundan öncə Məhəmməd Əmin bəy Rəsulzadə boş əlinə, tək əlinə durub Azərbaycanda Cumhuriyyət elam edir öz silahdaşları ilə, öz komandası ilə və hamısı da, həbsi də Türküdür. O cumhuriyet doğrudan da 101 il içinde dayanır. Hatta formal formada olan da Rus cinayetine, baskısına məruz qalandan sonra da yine öz ətrubutlarını çalışır, saxlasın. Ve bizim cumhuriyet yeniden o esasla bərpa olunur. Məhəmməd Əmin bəy Rəsulzadənin koyduğu irsin esasında bərpa olunur. Bu günleri çoxları deyirlər ki, aşı düşüb də əlimize bu Azərbaycanın kuzeyi, petrol var, satalım. Sonra gidip naharı demək ki,
Londra'da yiyerek, Hawaii'da da demek bir kofi içerek. Öyle fikir etme. Eğer bu sabah senin, yarın senin gücün formalaşmasa, toparlanmasa bir günde seni yiyerler. O Rus İmperiyası başladı. Bunlar da bu tərəfdəkilər de demokrasi, demokrasi deyip deyip seni 3 kəpiyə, 3 kuruşa satarlar. Eğer gücün olmasa, eğer millete dayanmasan, eğer senin ordun güclü olmasa, senin meclisin güclü olmasa, parlamanın olmasa senin, milletin ayık olmasa, Türk milleti yeniden bu başına bu bəla gələr. İndi isə doğru bir məsələlər ortaya çıxır ki, yəni, baxın görün, söylədim, dost ölkələrdən deyirlər ki, yox İranla biz hansı İran, siz tarix oxuyursunuz mu, İran var idi mi? Görün bu son bir 90 sənə içindəki o indi çıxardıblar. İran adı çıxardılar və demək ki, İran adlanan yerdə dövlət uğurladılar, gətirdilər yenidən bir, demək ki, başqa bir adsız sansız etnik qrupu keçirdiler İran adlanan yerde devlet başına. Etme sen ayrı mısan mı? Sen düşünmürsen mi? Tarih okumursan mı? Bu devlet Türk'ün idi. Bura Türk yurdu idi. Memaliki mehruseydi. Bu devleti, devletçiliği İngiliz imperiyasının eliyle onları birbaşa eliyle oldular. Çanakkale'da burnu ezilmiş. Kurtuluş Savaşı'nda Türkiye'de burnu ezilmiş. Korkuya düşmüş Rus imperiyası ve İngiltere ve onların yandaşları getirdiler demek ki İran adlanan yerden bir çizgi çektiler. Onu çok zaman deyirlər ki, ay Sovet'e karşı komünizme hele söhbət yoxdur. Türk dünyasını Rusla birleşerek məhvelediler. Məhvelediler, sildiler dünyada Türk'ün adını ve uğurladılar devletlerini. Devlet kuşunu Türk'ün başından uçurttular. Ve bu günlerde adamlar, insanlar gelip deyir ki, ha İran'da belədir, İran adlanan yerdə bugün Fars şavinistleri hakimdiler. Küçük bir etnik qrupu hakim ediblər onları. Hələ bugün də elə Batı dünyası onların arxasına əl salır. Elə komünist Çin dövləti də, işğalçı Çin dövləti də əli qanlı Uyğur türkünün qanına susamış demək ki, Çin imperiyası, murdarlığa bulaşmış Çin imperiyası və Rus da bu günleri Batısı da, Rusu da, ne demek ki Çini de, vallahi Allah, söhbət ondan getmir ki bu günleri, ay Batı dünyasında mallacıqazların terörist dəstələri dəstəkləmək üçün ondan görə deyil. Ama bunlar əslində İran adlanan yeri, İran adlanan yeri, Türk'ün zindanı olan bu İran adlanan yerin varlığını dəstəkləyirlər. Niyə səsi çıxmırsa Azərbaycanın güneyindən söz çıxanda, yox, İran adlanan yeri. Ne olar ki İran adlanan yerin bütövlücü dağılsa, misal toprak bütövlücü, insanlar, milletler azad olsa, ne olar? O söyledim, yox, ay Kürt baş kaldırar. Haksız baş kaldırar Kürt'ün cevabını alar. Ona göre de, baha göre doğrudan da Türkiye Cumhuriyeti'nde o haklar ki Kürt'e verilibdir, onun demek ki yüzde biri İran adlanan yerde Azerbaycan Türk'üne verilir mi? Baxın görün, gedək görə Türkiye'nin Böyük Millet Məclisində kimleri oturur? Bu günleri demək ki, əllərini, qollarını sallayırlar Türkiye'nin bu başından o başına. Və Türk pasportları ciblərində olanda dünyaya səpələniblər bu Kürt cığazlar. Silah da qaldırırlar, hər oyundan çıxırlar və gəlirlər seçkidə də iştirak edirlər, oy qazanırlar, özləri demişlər, gedib otururlar və Türkiye Böyük Millet Məclisində. Ve Türkiye'de de bunların nazlarını da çekilir. Baxa görək, aya İran adlanan yerde de beledir mi? Bu Azerbaycan Türk'üne, devleti uğurlanmış Azerbaycan Türk'üne böyle haklar tanınır mı? Yok, yok deyilen şöbe. Niye inkar edek? Eğer bu günleri, demek ki Uyğur Türk'ünün başına gelenlere sesimiz çıkmır ve çıkartmırıqsa, bir korkular var. Ona göre ki, kabul etmeli ki, hala öz egemenliğimizi öz topraklarımızda, öz ülkemizde sergileyebilmiriz. Yani bugün eğer 35 milyondan artık Türk'ün hakkını danıyorsansa, onda demek ki sen çetinliklere məruz kalacaksan. Onda Putin'in de nazını çekeceksen, Çin'dekilerin de ve filancasın da ve filancasın da. Ve sana günde mecbur edecekler, aya Türkiye'nin her tarafına beton çekeceksen bir sınırlara. Neden? Niye?
Ve sen bilirsen ki bu günleri Azerbaycan'ın güneyinde Azerbaycan Türkiye bağımsızlığın elde etse ve bunu ben demirəm. Bunu Mustafa Kemal Atatürk deyir. Ne təkim ki Türkiye Cumhuriyeti'nde yakıştı bu. Sana özgürlük, sana bağımsızlık yakışıyor. Anadolu'da, Türkiye'de olan Türkiye yakışıyorsa bu bağımsızlık Azerbaycan'ın güneyinde olan Türkiye'de yakışıyor, yaraşıyor. Eğer demek ki Kazakistan'da yaraşıyorsa, Üzbekistan'da yaraşıyorsa, Kırgızistan'da yaraşıyorsa, Azerbaycan Cumhuriyeti'nde yaraşıyorsa bağımsızlık, özgürlük Azerbaycan'ın güneyindeki Türkiye'de yaraşıyor. O da bağımsızlığını elde etmelidir. İndi gelip deyirler ki, ay İran adlanan yere belli olar, belli olmaz. İran adlanan yer tähse bir Türk'ün zindanı yok. Başka Türklerin de hapishanasıdır. Başka milletlerin de bağışlayın. Toplumların, milletlerin de, Arap'ın da, Belut'un da, Türkmen'in de o say geçsin. Neden? Bu tarihti. Bura gelipler İngilizi, obrisisi, öz kölelerini, öz el altılarını getiripler, çekipler yukarı ve kılıncınan, topunan, tüfenginen milletleri esareti alıplar. Yaxşı, İndi söyleyek görək ki, Sovet İttifakı dağıldı. Dünya məhvoldu mu? 15 tane cumhuriyet çıxdı. Hələ də çıxacaq. Hələ Rus imperiyasının hələ işi sonradır. Toy bayram, bunların toy bayramı gələcək, gəlir də, gələcək də. Milletler orada əsarətdədir. Ay da Batı dünyası gözləyirdi ki, elə bir dənə hələ bu dağılmaqla demokrasi çiçəklənəcək Moskvada. Moskvada demokrasi çiçəklənməz. O zamana dək ki, orada əsarətə alınmış, baskıya məruz qalınmış milletler azad olmasa, demək ki, Çeçenin qanının üstünde, Çeçenin tökülmüş qanının üstünde demokrasi çiçəklənməz. Veyahut aya Yugoslavlarda dağıldı, çıxdı getdi. Ne oldu? Ölkələr oldu, milletler azad oldu. Dünya məhvoldu mu? Dünya fənaya uğradı mı? Yox, heç bir şey de olmadı. Amma ona göre ki, Avrupa qətəsinin içindeydi, öz işlerine gelirdi, ona el koydular. Veyahut bu günleri Türkiye'ye karşı yürüttükleri siyaset Əzhərin minə şəmsidir. Ve her gün düşürler hansı dəstəni yola salırlar, silahını da verirler, ona el de salırlar. Ve düz deyirsinizsə, ben neden bu Azerbaycan'ın güneyinde 35 milyon Türk'ü danırsınız ve danmak istəyirsiniz? Demek ki, Türkiye'ye karşı günde bir proje getirirsiniz. Demek ki, yaxın doğu projesi, büyük demokrasi projesi filan filan ve filan. Türkiye'ye karşı. Ama eğer İran adlanan yerin adı ortaya çıkanda, çünkü öz mətbaxınızdan, öz demek ki, hamurunuzu, bunun hamurunu siz yoğurursunuz. Onun adı gelende de yok. Ha, belki de öyle mallacığazlar olmasın. Ona demek ki, hele demek ki, Fars yönetimi ile orada olsun. Yok, böyle söhbət yoktu. Siz kulağınızdan pambıqları çıxardın, gözü açın. Dünya değişilibdi. Bunu Batısı da, Amerikası da istese de, istemese de, milletler azatlığa doğru gedir. Milletler özgürlüklerini, bağımsızlıklarını elde etmek istediler, edirlər de. Azerbaycan Türk'ü de böyle. 35 milyon Azerbaycan Türk'ü öz bağımsızlığını elde eden de ki edecek, bu demek ki Türk dünyasına dayak olacak. Türkiye Cumhuriyeti'ne defelerle söylemişiz, 100 defa bundan sonra da söyleyeceğiz. Ona dek daha, ona dek ki, demek ki bu millet öz bağımsızlığını elde etsin. O haktır bu. Ve bu demek ki bağımsızlık Azerbaycan Cumhuriyeti'ni bugün özgür bağımsız olan Azerbaycan Cumhuriyeti'ni kurtaracak. Onu demek ki bir çörek durumdan kurtaracak. Azerbaycan Cumhuriyeti'nde demek ki sen durup işgalci Ermeniden, daşnak Ermeniden toprakları geri isteme, ay demek ki Rusya inciyer, ay Rusya demek ki burada öz bazalarını koyup ay demek ki yok, bunların demek ki Batı dünyasında bu Ermenilerin lobbisi vardı, ay filanı vardı. Azerbaycan'da korkutuyorlar. Ermeniye demek ki el değme. Toprakların bu işgalda kalsın. Azerbaycan'da 1 milyondan artık insan sürgünde ve demek ki sefalette yaşasın. Ne var ki sen bu günleri
güclü bir dövlət kimi ortaya çıxa bilmirsən. Varını, dövlətini də talayacaqlar, səni somuracaqlar. Amma əgər güclü olsan, bu Azərbaycanın güneyi öz bağımsızlığını əldə etsə, tarixi ədalət bərpa olar. Səni 200 sənə bundan öncə elə bu Rus parçalayıbdı. Bu Rus parçalayıb və bilərək, bunu mən demirəm ki, bunun demək ki, Dəli Piotrun vəsiyyəti əsasında Türkiyə ilə Azərbaycan Cumhuriyyəti arasında ay sünnülücü, şiəçilici qızdırın. Qoymam bunlar demək ki, o zaman Osmanlı İmperiyasından bir demək yaxınlıqları olsun. Eyni siyasəti yine yürüdürlər. Yəni Azərbaycanda bir tərəfdən bir demək ki, Sibani, yaranı atıblar erməni kimi ortaya, onu saxlayırlar. Təcavüzkar kimin, genosistçi kimin, işğalçı kimin saxlayırlar. Bir tərəfdən də Azərbaycana da hərdən bir gülürlər. Və Azərbaycanın da başını qal eləyirlər ki, hansı nə bilim ATƏT, ATƏM, nəm hansı Minsk qrupu, hansı nəm filan. A görün o Minsk qrupunda oturanlar kimdir axı? Cumhuriyyətinin orada adı demək ya ordusu olmasın. Baxın görürsünüzlər çıxardılar. Yəni balaca Azərbaycanın qolun qanatı qırtırlar, hər nəyi varsa aparırlar. Alındığı pullarla öz bankalarında oturur. Azərbaycanı üzlərə bir dənə pişmiş tobuğa çevirirlər, qanatın qolun kəsirlər və filan. Bugün Azərbaycan deyiləndə mən bunu demirəm, bunu Məhəmməd Əmin bəy Rəsulzadə və bunu dünya bilir. Azərbaycan deyiləndə bu təhcə 85 min kvadrat kilometrə ibarət deyil. O böyük coğrafiyadır Azərbaycan. Kompakt topraqlardır. Azərbaycanın güneyi var. Əsas Azərbaycandır. Bunu mən demirəm. Bunu Məhəmməd Əmin bəy Rəsulzadə və Azərbaycanın bilim adamları, siyasət adamları, tarixi bilənlər bilirlər. Ona görə də bu günləri Azərbaycanın güneyini inkar etməsi 35 milyondan artıq Türkür orada əsarətdə olması, bunu inkar etmək olmaz. Azərbaycan bir məmləkətdir, bir yurtdur. Orada yaşayan Azərbaycan Türküdür, ulusdur, millətdir, Türkdür. Orada kimsə gəlib deyəcək bu günləri Təbrizdə, Ərdəbildə, Urmiyədə, Miyanada, Zəncanda, Həmədanda, Savada, Qəzvində, Ənzəlidə yaşayanların 90 plus 9% Türkdür. Nə təkim ki, vaxtıyla Türkiyənin Cumhurbaşqanı Abdullah Gül deyilə Təbrizə buyurandan sonra durdu, dedi ki, mətbuata ki, heç mən bilməzdim ki, İstanbuldan çox Təbrizə Tür yaşayır. Yaxın görün, gör bizim başımıza nələr gətiriblər, necə demək ki, unutdurmağa çalışıblar və hətta millətimizin özünü də deyib ki, özünü unut, özünü unut. Amma bugün gəlişmiş bu qlobal siyasətdə, bu küçülən dünyada hər kəs öz yerini tapır. Yəni, demək ki, Türkiyəni güneyi görməkdən, görməməzdən gəlməyə çalışırlar, uğradalar və örgəşdirələr. Azərbaycan Cumhuriyyətində çalışırlar, deyirlər ki, elə yox, elə sizə bir 10 milyonsuz, 5-6 milyonsuz, onda 3 milyonlu ruslar əsarəti alıb gedib ora çörək, iş, aş dalayacaq. Orada Cerov saxlayıbdır bunları. Belə siz busuz 10 milyon, 7 milyon, belə day, gücüz də yox, nəyini yəcəksiniz? Səsiniz də çıxmasın. Yoxsa Lavrov gələr, sizi diri-diri yer. Nə bilim, Medvedov gələr, nəm kimsə gələr, nəm filan olar. Amma kimsə çıxıb demir ki, qorxu gələndə, Azərbaycanın güneyində, ha belə İran adlanan yerdə bir əyaqlaşma olanda, onda Putin qorxur. Onda deyir ki, ay bunların, yəni quzeyillərin, o tayda bir 20 milyondan artıq demək ki, qardaşları var. Onlar hərəkətə keçərlər, Qafqaziyasın demografiyası pozular. Erməni təhlükəyə düşər. Amma Kürdün dalına əl salır. Bu açıq deyər şeydə, göz qabağındadır. Və bizimkiləri də demək ki, başlarını başqa-başqa, dünyada ilə belə bayaq söylədim, Birləşmiş Millətlər Təşkilatı, bəlkə Birləşmiş Millətlər Təşkilatının qərarları, nəuzubillah, Quran yazısıdır mı?
Günler durasan desen o Kur'an'ın sətirlərini dəyiş. Belə söz yoxdur axı. Birləşmiş Millətlər Təşkilatını biz inkar etmirik. 50-60 sənənin söhbətidir. Amma bu Türk millətinin varlığı, bu Azərbaycan türkünün öz topraqlarında var olub yaşaması minillərcədir. Baxın görün ki, elə o Birləşmiş Millətlər Təşkilatı yarananda dünyada nə, 50-dən çox demək ki, ölkə yoxdur. Amma millətlər Afrikada, Latin Amerikada, uzaq doğuda dövlətlərini yaratdılar, küçük millətlər. Hələ də bu gündə Avropanın göbəyində demək ki, millətlər əsarəti alınmış millətlər Eskoçi, ondan nə bilim ki, Wales-də, İskoçda, İrişdə, İrlandiyada və çox yerlərdə, Kataloniyada istiqlalını əldə etmək istəyir, bağımsızlığını əldə etmək istəyir. Böyük bir türk milləti inkar edəcəksinizmi? Yəni demək ki, Azərbaycan, Türkiyə Azərbaycanın güneyində bağımsızlıqdan sonra başqa yolu yoxdur. Bugün bu milləti məhv edib aparıb gətiriblər. Bir dənə yırtıcı, işğalçı və terrorcu siyasətə bağlayıblar ki, və dünyanın qabağında qoyulaq. Xeyr, biz də dünyaya deyirik ki, ey dünya, qulağını aç, eşit. Ey Türkiyə, ey Azərbaycan Cumhuriyyəti, ey Türk dünyası, ey Qazaxıstan. Açın qulağınızı, eşidin, gözlərinizi açın. Ey Amerikanın bugün sabah hər kəs yönətimi, hər kəssiniz. Ey Avropa, ey Avropa Birliği. Ki belə bu Tehran terörist rejiminə əl çalırsınız, dəstək verirsiniz. Amma demə Türkiyədə bir dənə dıq qolcayın durub atlanıb qonursunuz Kürt teröristin kənarına. Ocalan cinayətkara bir şey olmadan demək ki, hamız qara dəsmal çıxardınız, bağlayırsınız, başlayırsınız ağlamağa. Amma bu günləri bu terörist cinayətkar işğalçı rejimin əlində, mallacığazların əlində millətlər başda Azərbaycan, Türkiyə olmaqla əsirdilər, əsarətdədilər. Deyirsiniz, yox, səsi çıxmasın, heç zad olmasın və həpinizdə siyasət göz qabağında, əməlləriniz göz qabağında. Nə edirsinizsə saniyəsində dünyada göz qabağında. Sizin bədbaxtlığınız ondadır ki, nə təkim ki, Çində də söylədim, özlərinizin əməlinizdən bir şeylər çıxır ki, əlinizdən bir şey çıxır və özünə qarşı çıxır. İstər elmdə olsun, istər siyasətdə olsun, istər bəzədiyiniz ortaya attığınız terroristlərdə olsun, bugün atırsınız ortaya, yarın öz əleyhinizə çıxır. Bəs onda gedin, problemi özü sizdə axtarın. İndi də İran adlanan yerdə gətirib 100 il içində yönətim dəyişirsiniz, birin küçədən adam tutub gətirirsiniz, padişah edirsiniz. Dədəsi yox, babası yox, bir dənə piştavoy, bir dənə piştavoy, Bakıda piştavoy olmuş, küçə acani olmuş, adamın demək ki, oğlunu götürürsünüz, atlara demək ki, qaşı o çəkərini götürüb, eləyirsiniz şah. Nə var ki, ingilisin xeyri nədir? Sonra o birisinin oğlunu gətirirsiniz, onu yaparız, amandı. Ay demək ki, Churchill, ay nəmin, Roosevelt, ay filan kəs, ay Stalin. Amandı, bax bu, tez bu, quldur rızanı aparırıq, yerinə oğlunu qoymasaq, demək ki, türlər gələrlər, yenidən Qacar türkü gələr, bir türk soylu gələr dövlət başına, onda nə etmişsə hamısı əldən gələr. Yenidən gətirir, bir cocuğu qoyurlar, onun da arxasına əl salırlar, elə eləyirlər Amerikanın bölgədə yandarmı, imperiyalar öz misiyalarını dəyişirlər və oyunları yenidən davam etdirirlər. Sonra nə olur? Görürlər, yox, day bu saqqız da çürüdü, bunun da demək ki, abri o qədər gedib, götürüblər Məhəmməd Rızanı aparırlar, və yerinə gətirirlər bir mallacığazı. Yəni, eyni işə hizmət edənləri, Fars dövlətçiliyinə hizmət edənləri. Nə yapıyor həmin bu gələn, üzdən raq özlərini din adamı deyənlər, məzhəb adamı deyənlər? A, bunlar din adamıdır, bunlar adam yiyəndirlər. On minlərcə insanı bunlar İran adlana yerdə qırıblar. Özlər də deyirlər ki, biz işgəncə edirik, qol qız kəsirik, insanları asırıq, zorakılığa məruz qoyuruq, istəyir ki, bunları cənnətə göndərək. Sən cənnətə göndərənsə, ged özündə. Hamız elə, əgər belə olsa, cəhənnəmlisiniz. Cəhənnəm də o dünyada yox. Siz bu dünyada məhkəməlisiniz. İndi Amerika bəzi əməlləri tanınmışlar ki, bunların ki, bir iddəsi indi qaçıb gedib Amerikada. Amerika yenidən onları istəyir gətirə, İran adlanan yerdə, yəni Azərbaycanlıların da başına qənim kəsək. Hayır, gələrlər bunlar, dədələrinin, babalarının elədikləri cinayətlərə görə, önə görə ki, bunlar deyirlər, mənim dədəm şahıdır, mən də şaham,
Amerika da deyir ki, buyur indi İran adlanan yerine. Hayır. Bunlar gelirler İran adlanan yere ve Azerbaycan'ın güneyine. Bunlar mahkemeye gitmelidirler. Bunlar cinayetlerine göre cevap vermelidirler. Azerbaycan'da en azı, en yakın dönemde 1946. ilde senede bunlar Azerbaycan'da bu milletin kanını döküblər. Elə həmin yalancı padişah Azerbaycan'ı özü, öz yazdıqlarına esasen çıxıb uçaqdan bombardıman edibdi. Yüz minlərcə Azerbaycanlı ölkəsindən, vətənindən, Azerbaycandan qaçaq salıblar, qırıblar, dağıdıblar, öldürdüklərini öldürüblər, qalanda Rusiya tərəfinə demək ki, məcbur ediblər, qaçaq salıblar, o əndə də ruslar onların axırına çıxıbdı, məhv eləyib onları. Bu Türk düşmanları biz deyəndə ki, ay Türk'ün Türk'dən sonra dostu yoxdur. Bu dünya, bu da baxın. Baxa görə ki, kim bizə dostluq eləyir? Kim gəlib haqqımızdan danışır? Nərdə diyorlar? Belə şey deməyin, siz ırqısı olarsınız. Elə deyir. Türk'ün dostu özüdür. Türk'dür Türk'ün dostu. Niyə indiyək bədəli, indiyək kimdə yoxdur? İndiyək kimdə axıqsan, bu Rusun əlində, bu İmperiyalanın, bu İngilisin, bu Çinin əlində əsarətli idi. Çəkil o ayına, Türk'ün dostluğunu, kardeşliğini gör. Ve görmürsün, görmək istəmirsənsə, onda demək ki, səni uyğundan, qulağından tutub, bu Türk topraqlarından bu Türk milleti tollamalıdır, çölə atmalıdır. Ve Azərbaycanın güneyində de bu günleri her şey açıq ortaya çıxmalıdır, açıq danışılmalıdır. Siz bakın, görün ki, sən bir tərəfdən, ey Batı dünyası, ey Amerika, bir tərəfdən sən bu Kürt cığazları, bu Kürtləri, bu teröristleri silahlandırırsan boğazına dək ve Türkiye ordusu bunlarla bacarar, bilər bunları neylesin. Bəs onda güneydə nə? Bunlar Urumiyanı götürür. Türk topraqlarını götürür. Bu demək ki, dağlardan endirirlər silahları. Alırsan Amerika verirsen, Almanya verirsen silahı bu Kürt teröristlerine, onlar da birbaşa bunu demək ki, qatırlarla, adamlarla, qaçaq arabalarla doldurur Azərbaycanın güneyinə. Bunlar hazırlaşırlar, burada büyük kan dökələr. Bunlar tarix boyu ediblər bu işi. Və mallacığazlar da, Tehran yönetimi de bunlardan yanadır. Və bu günleri Azərbaycan, Türkiyə her tərəfdən bir baskı altındadır. Bu Türk dünyasına karşı baskıdır. Və bunların hamısını biz açıq deməliyik, söyləməliyik. Nə olsun ki, deyirlər ki, səssiz hesabdan çıxmasın. Bunu Türk dünyası bilməlidir. Türk dünyası, Türkiyə Cumhuriyeti bilməlidir ki, Azərbaycan Cumhuriyeti bilməlidir ki, nə təkim ki, vaxtıyla, hələ ki, nə bu dündə, sanksiyalar, informasiya sanksiyası var idi dövlətlərimizə qarşı, var olan cumhuriyetlerimizə qarşı, indi bu Azərbaycanın güneyinə qarşı 100 qatdır, artıbdır da. Bu milletin adını, sanını çəkmək belə, var olmasını çəkmək belə, amandı dillənməyin, bayaq söylədim deyim, demək ki, Kürt baş qaldıracaq. Day, bundan artıq nə qədər baş qaldıracaq? Day, nə qədər baş qaldıracaq? Gəlib Türkiyənin göbəyində də terör də eləyir, adam da öldürür və demək ki, məzlum adında, məzlum ismində, məzlum bizə deyəndə deyərdik, yəni səfil, bədbaht bir məzlum olubdur. Gətirirlər, bir gecədə bir dənə məzlum yaradırlar və demək ki, Ağ evdə də onu qarşılayırlar, qəbul edirlər. Yaxşı görək ki, bu Aynıl Ərəbdə və sonra da adını da uğurladılar. Baş qaldıran bu məzlumu ki, məzlum elədiniz, hansı yaldı siyasətlərin ucbatından bu kaç insanı təmsil edir? Aya doğrudan da 35 milyondan artıq, bunu mən demirəm 35 milyon, bunu hələ 20 sənə, 25, 30 sənə bundan öncə bu Ruslar, Türk'ün düşmanı olan bu Ruslar istatistikalarında kitab bırakıblar. Dünyaya da yayıblar ki, Azərbaycanın güneyində 28 milyon Türk yaşayır. Hələ bu 30-40 sənə bundan öncədir. Bunu Farsların öz istisnaqasında, yəni demək ki, sayınında göstərir ki, özləri illi ki, demək ki, o sayıları ki, yoxlamalarda göstərir ki, burada 25 milyon, 28 milyon, bu hələ bu 20 sənə, 10 sənə bundan öncədir danışır. Yəni hesab edin ki, bunların əgər sözlərinə biz baxsaq, hələ burada özləri demişkən 28 milyon deyirlər. Bundan da qat-qat artıqdır axı. Türk'ün varlığını inkar edirlər. Görək ki, indi biz Türk olaraq kimin tərəfindəyik?
Türk'e karşı olanların ve habis siyaset yürüdenlerin veya hoca Türk milletinin. Onda gelip diyecek ki demek ki onlar da demek ki o Azerbaycan değiller, ne diyor Cüneydeşiler, ora Şiyediler, nem demek ki asimli oluplar. Ha, belədir. Onda gerek kaydasız onda Afrika'da olan bütün o devletleri inkar edesiniz. Vaktiyle ağaçlarda yaşayan o Afrikalılar ağaçlardan endiler, devlet yarattılar. Veya o deyək ki Latin Amerika'ya bakın. Bu şanlı Türk milleti, minillerce devleti, tarihi, medeniyeti, kültürü olan bir Türk. Siyasetin her zaman başında olan bir Türk bu günleri görün. Hansı bir baskıya məruz qalıbdır. Azerbaycan'ın güneyi tam istiqlalını, bağımsızlığını elde etmelidir. İşğalçını bu memleketten çıxartmaq lazımdır. Bu heç vaxt ay Birleşmiş Milletlerin Təşkilatının, ay insan haklarının, ay ne bileyim ki başka milletlerin hakkına aykırı değil, hakkına karşı değil. Bu özü hak davasıdır, adalet davasıdır. Bağımsızlık savaşıdır bu, kurtuluş savaşıdır bu. Bu demek ki kimsenin çöreğinin kesilmesi, ekmeğinin kesilmesi değil. Bu Azerbaycan Türkü için bu bağımsızlık gelişmiş dünyaya katılmaktır. Milletler içine çıkıp millet kimin yaşamaktır. Milletin devleti olmasa o mahvolup gider. Söyleyirler ki, ha gelin bu demek ki ay Tehran'da filan olsun. Sen Tehran'da bir demokrat mene tap göster. Ne tekim ki Rusya'da. Görün gördük Rusya'da ne oldu? Seçim milletini vırıp dağıtmak için hamısı bir oldular. Hamısı, nem yablıkası, nem ay ne bileyim lebedi, ay kimseler yeltsini hamısı. Sonunda da verdiler çobağı, demek ki Putin'in eline git vur dağıt, vurdu dağıttı. Bəs niye? Rusya'nın demokratının, Rusya'nın demokratlarının sesi çıkmadı mı? Onda ana Rusya, ana vətəni demek ki bunlar koruyurdular. İran adına yerde de belədir. Gəlib bu günlərdə söyləyirlər ki, yox, qoy bu Tehran qutarsın, siz demək ki, ilanın qabığının dəyişilməsinə yardımcı olursunuz. Yox, demək ki, Batı dünyası, Amerika, İran adlanan yeri bütöv istəyir. Biri də soruşmur ki, bunu bütöv istəyirsən, neyinirsən? Bütöv var idi, əlində idi Pəhləvi sülaləsi dönəmində. Başına nə oyun gətirdin? Gətirdin bir dənə inqilaba uğratdın. Devrimə gətirdin, gördün nə oldu və onun sonucu nə oldu? Bir də devrim istəyirsiniz. Ona göre de bu günleri Amerika isteyir ki oranı petrolunda her bir şeyinde bütün götürsün. Hansı siyasetine göre, gelecek yüzün siyasetine göre. Bəs niye burada Azerbaycan Türk'ü kurban geçsin? Neye göre? Bəs döyürdü mi? Azerbaycan Türk'ü bu günleri İran adlanan yerde mahvolup getmektedir. Bizim işimiz de gördücümüzü, bildicimizi deyip ve milletimize haberdar etmeliyiz, haber vermeliyiz ki sən məhv olubsan, səni məhv edirlər. Bir də Tehrana, bir də bu Farsa, bir də bu Mallıya, bu Nohu oxuyanlara, bu hacılara, bu bacılara allanma. Bunların Allah'la bir bağlantıları yoxdur. Bunların İslam'la, Kur'an'la, inancına bağlantıları yoxdur. Bunlar cinayetkardılar. Bunların göbəkləri belə kəsilibdir. Tehran'da demokrat yoxdur. Onların o pozisyonun içində demokrat yoxdur. Onların beynine yanlış bir şey koyuyorlar. Türk düşmanısan. Ne teçim ki Ermeniye de deyirlər. Uşağı belehde olanda deyirlər senin düşmanın Türk'tür. Bunlar da bu cür hamirlerini yağırıblar. Bunlar Azerbaycan tanımır, Türk tanımırlar. Təəssüflər olsun ki, bazı vaxtlar görürsən ki, Türkiye'den bir sesler gelir ki, ay İran'ın elə hepsi bizimdir, hepsini götürür. Sən hepsini götürmə. Sən elə əgər bu Kürt teröristini öz yerində otursan, o bize çok kifayet eder. Bir daha o Kürt teröristinin oyununa gelme. Bu bir daha gedib Diyarbakır'da onlarla golgola verip halay çekme. Teröristin İran adlanan yerde teröristin mahvedilmesine sen qara geyme. Sen başsağlığı deme. Biz özümüz bacararıq neyliyek bu irticayla. Sen durup cinayetkarlarla, Xameneyle, Rohaniyle kardeşlik etme. Senin kardeşin Rohani, Xameney, Mallacığazlar, Farşafın ismi değil. Senin kardeşin Təbrizdədir, Erdəbildədir, Urumiyədədir, Ənzəldədir, Ənzəlidədir, Savadadır, Qoşaçaydadır. Sen bunları bilmelisin. Senin burada büyük gücün var. Bu güc senindir. Türk dünyasının. Türk'ten korkusan mı? Türk'ten korkma. Türk seni çeker.
Türk seni çeker kaldırar göylere. Seni saraylara çekirip oturdar. Ona göre de sen bugün Türkiye karşı çıkıp başka yerlerde özüne dost aktarıp öz yanlış düşünce ve emeline göre getirip bir de Azerbaycan'ın güneyinde yaşayan Türk'ün başına vurma. Dünyanın gedişatına karşı çıkma. Milletler azad olur. Bağımsızlığını elde edir. Milletler özgür olur. İnsanlar hür olurlar. Ve bu günleri Azerbaycan'ın güneyinde bağımsızlık hərəkatı esas hərəkatdır. Her taraftan bu geopolitik, geostrateji demek ki siyasetlerimize zidd olan mesele değil. Bu insanın rifahına, Türk'ün rifahına karşı olan bir mesele değil. Türk devletleri adaletli olup adaletlidir. Bakalım görelim bu günleri Türkiye Cumhuriyeti'nde seçkiler gedir. Seçkiler gedir. Aya o seçkilere kimse durup ayrı bakabilir mi? Yok. Veyahut bu günleri Türkiye'de hakimiyetler gelir gedir. Adalet var, demokrasi var. Kimseler beğenmese de. Bu da Azerbaycan'ın güneyinde de olmalıdır. Azerbaycan'ın ya güneyinde yaşayan Türk de öz türlücüyle fəxr edir ve onun bəhrəsini görməlidir, öz devletini yaratmalıdır. Yoxsa millet öz devletini yaratmasa, ali isteğini, siyasetini sərgiləməsə, o millet onun bılının elinde esir olup aradan gedər. Ona göre de biz de təcrübədən, tarihimizden gelmiş bir geleneğimiz, enenemiz, yani Türk'ü bu doğrudan da bir geleneğidir. Dövlət kurmak, dövlət yaratmak, Azerbaycan'ın güneyinde yaşayan insanlar da 35 milyondan artık insan da Türk'tür. Kanı da Türk'tür, canı da Türk'tür. Bu Türk milletidir. Bu Türk milletinin dayağıdır. Bu da demek ki bağımsızlığını elde etmelidir. İstiqlal hərəkatı her tərəfdən özünü möhkəmlətməlidir. Bizim gənciliğimiz, gənciler ayıq düşməlidirlər. Gənciliğimiz bilməlidir ki, ay bu günləri cində o mollalar çox qəbiz bir şeydirlər. Bu şiye mollalarından ayıq olmaq lazımdır. Bunlar çox təhlükəlidirlər. Bunlar yeri gələndə öz çocuklarına da rəhm etməzlər. Nə təkim ki, İran adlanan yerdə millətlərin hamısının başına Pəhləvi sülaləsi nə oyun gətirmişdi, onlardan da 5 betərini gətirdilər. Ona görə də bunların oyunlarını anlamayın. Bunlar Kəlbəla hadisəsi yaradırlar, ən bir oyunlar çıxardırlar, bunlara anlanmamaq gərəkir. Ona görə də bu günləri, ay İran adlanan yer aradan gedər, İran dağlar, mənə nə, Türk'ün baş sağ olsun. Dağlar geçsinlər, xeyri olanlar geçsin, hər öz yerində yaşasın. Fars deyir, vardırsa geçsin, özünün bölgəsində yaşasın. Fars Afganistanda, nə bilim, dəri dilində danışan ya Tacikistanda onu da özlərinə qatırlar. Onlar istəmir, bunları qatır. Geçsinler, yaşasınlar. Geçsin onlarla ki, qardaşlığı eləsin. Amma Azərbaycandan çıxmalıdır. İşğalçıdırlar. Azərbaycanı işğal ediblər. Azərbaycanda, Azərbaycan Türk'ü özü, öz yönetimini yaradar. Və Azərbaycanda da bizim demək ki, bağımsızlığımız özgürlüğümüzə karşı deyir. Bağımsızlığımız özgürlüğümüzdir. Bağımsızlığımız demokrasidir. Bağımsızlığımız işdir, açdır, çörəkdir, səhiyyədir, ədalətdir, sosial ədalətdir. Çocuklarımızın, kadınlarımızın azadlığıdır, bağımsızlığıdır, rahatlığıdır, rifahidir. Ona görə də hər bir neçə dəfə sizin İmdad bəy izninizlə bu imkandan istifadə edəsəm, yenə də mən bağımsızlık deyəcəm. Yine istiqlal diyeceğim ve bunu ne təkim ki Amerikalılar, Avrupalılar da bilir, Ruslar da bilirler ve ondan korkurlar. Azerbaycan'ın güneyi, bağımsızlığını elde etsin Azerbaycan'ın bir tövlücüdür. Biz Gülistan Türkmençay müqavilələrine gol koymamışıq, gol koymayacağız. İmkansızdır. Ve ne təkim ki Azerbaycan'ın kuzeyi bağımsızlığını elde edenden sonra Türkiye Cumhuriyeti devleti ona dayağı oldu. Ve bu günleri de esas da dayağı odur. Ona göre de yarın Azerbaycan'ın güneyi öz bağımsızlığını elde edenden sonra bütövlücünü edecek bunun karşısını kimse alabilmeyecek. İmkansız bu. İnşallah. Kimse. Hiç kimse. Ona göre de Türkiye Cumhuriyeti ile ve Türkiye ile bizim kaynayıp karışmamız saatler sözü olacak. Saatler. Kimse ne Türkiye'de, ne Kazakistan'da, ne Özbekistan'da, hiçbir yerde. Ve bizim bu yalnız yavrumuz Kuzey Kuzey Kıbrıs Türk Cumhuriyeti'ne de bizim cumhuriyetimiz var. Onu açıkçasına durup kabul etmeyenden çekinir bizimkiler.
Doğrudan da bu çok ayıp getirici bir meseledir. O bizim özümüzündü, cumhuriyetimizdi. Kuzey Kıbrıs Türk Cumhuriyeti. Ona göre de yarın Azerbaycan'ın güneyi öz istiklalını, bağımsızlığını elde eden de çok çetinliklerimiz çözülecek. Onda da hatta bu Kürt teröristi de, bu Ermeni işgalcısı da, bu Daşnağı da temkin edecek, baş edecek. Teşekkür ederim. Buyuruz İmdat Bey. Ejder Bey, Efendim. Güney Azerbaycan'da tutuklamalar devam ediyor. 2-3 ay önce orada büyük bir yayınevi kapatıldığını haberini aldık. Yayınevi sahibinin tutuklandığı şeklinde bize bilgiler geliyor. Tabii ki şovenist Fars rejimi 35 milyon Türkler de korkuyor. Bu arada biz teşkilatlanmada bir sıkıntı mı yaşıyoruz? Birleşmede bir sıkıntı mı yaşıyoruz? Niye fazla bir etkili olamıyoruz orada? Efendim, birinci siz benim kardeşimsiniz. Türksüz. Türkiye Cumhuriyeti'nde özgür bir insansız, bağımsızız elde Türkiye Cumhuriyeti Devleti'nin o mübarek pasportunu taşıyırsınız. Ben de size Türk insanı olarak saygım sonsuzdur. Ve size yalan söylemem. Ne lazım yalan söyleyeyim? İmdat Bey özünün adı, sanığı, geçmişi, bugünü var. Ve ben size gerçek bir mesele söyleyeyim. Azerbaycan'ın güneyinde yani ben yanlış bir söz söylesem size ve bu eferden desem bu edepsizlik olar, saygısızlık olar. Ona göre de ben bir gerçeği söyleyeyim. Azerbaycan'ın güneyine karşı 97 seneden artıktı. Fars yönetimleri, bu demek ki ister Pehlevi sülalesi, ister indeki Mallacığaz rejimi, bunlar bir savaş ilan edipler. Defelerle her iki rejimin koşunu, ordusu, ister Kur'an adıyla, ister şahsılık adıyla bu Azerbaycan'a sokuluplar. Azerbaycan'ı kara güne salıplar. Bugün ki biz sizinle konuşuruz. Azerbaycan'da ilan olunmamış bir savaş var. Şah getmemiş, Mehmet Merza getmemiş, Hümeyni gelir gelmez Azerbaycan'a karşı savaş ilan eledi. Ordu yürüttü Azerbaycan'a. Hatta stenogramlar var. Hatta Azerbaycan'la bir türlü ilişkisi olan özünden yukarı bir mallanı mahveledi. Ki ora Azerbaycan'dı, baş kaldırarlar. Ve yeri ora geldi ki hatta bu günleri var. Onların o yüzden rah birinci seçilen prezidentleri ona emreledi ki eğer Tebriz'i alabilmesen, kara kuvvelerini arabilmesen, onda uçaklarla bombardıman ile. Bunu ele Lenin de demişti de. Lenin de 1920 yıllarda deydi Bakü'nü almasanız gidin yandırın, otlayın. Bunu demek ki Pehlevi sülalesinin yüzden irak iki tane kurduru Rize ile oğlu Mehmet Merza Azerbaycan'a karşı defelerle ordu ile giripler bura. Bu günleri Sayın İmdat Bey, bu günleri Azerbaycan'ın güneyine karşı ilan olunmamış savaş vardı. Yani ben bu manada da hiç demirəm ki, Bəluça karşı yoktu, Arab'a karşı yoktu, Türkmen'e karşı yoktu, başka milletlere karşı yoktu. Var onlara da ancak bunlar bilirler ki, o demek ki bizim istiklalçılar birlikleri ve Qeyri Fars milletleri teşkilatlarının öbürsündeki ben başkanım ve bunlarla işbirliğimiz var. Demek ki, İran adlanan yerin çerçevesinde öz bağımsızlığı uğrunda mücadele yürüdülen Ərəblə, Bəluçla, Türkmenlə ve başkalarına bizim yakından əlaqəmiz var, bir təşkilatda fəaliyyət göstəririk. Ancak onlar hamısı söyləyirlər. Sözüm Azerbaycan'dır. Azerbaycan hərəkət etməsə, bizi bunlar həmişə, her zaman əzəcəklər. Hamısı Azerbaycan'dan gözləyir. Ve buna göre de, demek ki Putin'in de tapşırığıdır. Ve başkalarında ki bu Azerbaycan'ı baskı altında ve işgal altında ve ilan olunmamış bir savaş altında sağla. Siz bakın görün. 2 ay bundan önce İran adlanan yer tamam katıştı. Demek ki 27 ilde ve ne kadar ilçede. Yani ustanda ve demek ki küçük yerlerde milletler ayağa kalktılar. Külli İran adlanan değdi birbirine. Onun yüzden rak jeneralları dediler ki İkinci Dünya Savaşı kimin olmuştu? Korkuya düştüler. Hamısı. Ve 1500'den insanı kırdılar. Tebriz'de de. Ama Tebriz'e Azerbaycan'a gelende
Təbrizdə bizim qadınlarımız bunların demək ki o silahlı quduz dəstələrlə üz-üzə döyüşdülər, qarşı-qarşıya döyüşdülər. Amma Təbrizə gələndə bunlar bütün informasiyaların hamısını gizlədilər. Nə təkim ki, Batı dünyasında olan media. Bunu gizlədilər. Yox, Təbriz sakitdir, Təbrizdə Ərdəbildə hissat yoxdur, Zəngan, demək ki, Miyana, Urumiyə, bunlarda hissat yox. İran adlanan yer qatışıb, amma bu. Aha, deyirsən ki, burada bir oyun var. Nədir? Yəni, burada elam olunmamış savaş var. Yəni, əgər İran adlanan yer qatışır başqa şey, amma bunun demək ki, zindanlarında işkəncəgər, o Azərbaycanlını işkəncə etməklə məşğuldur. Həbsə alınırlar insanı. Bilirsiniz ki, Azərbaycanda və özəlliklə Təbrizdə bu iki ay bundan öncə demək ki, İran adlanan yerdə olan şəhərlərin hapsindən çox Təbrizdə həbsə alanlar çoxdur. Hələ məndə olan informasiyalar demək ki, yüzlərcə, 900-dən artıq təhcə Təbrizdə hələ Azərbaycan genəlində başqa insanlarımızı hapsilərə saldılar və işkəncələrə məruz qoydu və indi də işkəncə altındadılar. Qadınlarımızı, qızlarımızı. Yəni demək ki, baxın görün ki, bir dənə Təbrizdə və yaxud Ərdəbildə, baxın görün neçə dənə dəstələri var bunlar. Bir, demək ki, o İnqilab Qvardiyası üzdən o cinayətkarlar, paslar deyirlər, İnqilab qoruyucuları. Onlardan sipahi paslarla paslar ordusu, qoruyucular ordusunun demək ki, hər küçə, hər sokaqda yerləri və adam yiyənləri, arabaları ilə silahları hər yana vardılar. Hər şey də onların əlindədir. Telefonda, televizyonda və qulaq asmalarda. Hə, hamının da. Üzə elan bu danışaq, elan bizim indi səsimizi orada eşidirlər. Baxırlar indi bu verilişə. Həbsinə mən bilirəm, 100% gün kimi. Sonra gəlir, demək ki, bunun nazası, yəni bunun üzdən rax. Polisi filanı hamısı özlərinə işləyir. Hərəsinin əlində bir dənə baton və demək ki, bir dənə kapan tuturlar Azərbaycanda apardılar. Sonra gəlir, bunlar bir demək ki, eyni balşiviklərin oyunları kimi milisiya dəstələri, yəni bəsiz dəstələri. Onları da demək ki, yığıb, formalaşdırıblar. Nə təkim ki, onlardan götürdülər Suriyaya. Hələ tək İran adlanan yerdən yox. Pakistandan, Əfqanistandan, başqa yerlərdən də bu bəssiz yaratdılar. Cinayətkar Bəşar Əsədə yardımcı kimi göndərdilər ora. Və İraqa da, başqa yerlərə də göndərirlər. Və bu adına qoyulur bəssiz. Yəni, formalaşdırıblar adamları latdan, lütdən, cinayətkardan, qan içəndən və bu bəssiz də demək ki, Təbrizin sokaqlarında, Ərdəbilin, Miyananın, Urumiyənin və hər yanda. Bunları demək ki, silahlandırıblar da, özü də Xameneyi bu 2 il bundan öncə söylədi, 2 sənə bundan öncə söylədi ki, sizin ixtiyarınız öz əlizdədir. Hər zaman nə istəsiniz eləyin. Yəni, əgər bunların birisi silahını çıxardırsa, tapançasını və yaxud avtomatını ya pistolunu çıxardır, yerində bir soydaşı, bir vətəndaşı vuruyorsa, o özüdür, da məhkəmədir filan. Orada o atəş beyixtiyardır. Yəni, öz izni iləndir. Öz demək ki, heç kəs ona da izni verir. O çıxardıb, belə düşünürüm ki, hə, bu adam mallıya, dinə, nəm İrana filana qarşı, elə orada vurur, qutardır. Atəş beyixtiyardır. Belə əmr veriblər. İndi siz hesab edin. Hələ bundan sonra da hər mallanın, hər ildə, ilçədə, hər şəhirdə, hər sokaqda öz dəstələri var. Yəni, hər bir insanın və özəlliklə Azərbaycandan konuşuruq, Təbrizdə, Ərdəbildə və şəhərlərimizdə hər bir insanın, hər bir türk evladının başının üstə inanız, ən azı bir 3 nəfər, 4 nəfər qoyublar və hər bir kəsi də alırlar demək ki, həbsə alacağın görür şeyi, bunun hansı zamandan telefonu da, demək ki, interneti də, bunun demək ki, 7 qatından hansı sənələrdə, hansı nənnəsi ölüb, onu da tanıyırlar, yığıblar demək ki, sənədləşdiriblər. Yəni, külli Azərbaycan baskı altındadır. Külli Azərbaycan elam olunmamış bu savaş altındadır. Savaşa məruz qoyublar, səsini də çıxartmırlar. İşkəncəcahlar da, Sayın İmdad bəy, işkəncəcahlar doludur. Və qadınlarımız, qızlar, siz baxın görün, siz baxın görün. Elə demək ki, cinayətkar ocalan bəbək qatili. Və belə adam qırıbdı, və belə türk öldürübdü. Bunlar demək ki, çox bağışlayın, və belə türk öldürüb büyünləri gətirdib, oturdublar orada. Ocalan cinayətkardır, bəbək qatilidir. Yaxsı deyək ki, indi bu bəbək qatilini kefindədir. Və demək ki, İmralıda mən söyləmişəm elə bu efirdə də.
Her gün ne isteyir onu eləyir. Kimi de isteyir gəlirlər de demək ki görüşünə gələn filan filan. Azərbaycanın güneyində olan insanlarımızı abey heç zat etmədən, heç bir şey yapmadan, nə silah, nə terror, nə heç zat, heç yönetimə də belə qarşı danışmayanları. İran adlanan yerin kanı suya çərçivəsində bir mədəni hüquq istəyib ki, bir fəaliyyət eləsin. Hələ gedib xəbər də verir bizə ki, biz fəaliyyət eləyik. Demək ki, ya, sən tutursan ki, günahsız insanı Abbas Lisaniyə, abey 15 sənə zindan, Lətif Əsəniyə 8 sənə insan. İzindan. O birisi öğrenciye seçsene. Abi Saran'ı tuturlar Siyameş Mirzaili. Aparıp en büyük tehlikeli zindana binlerce insanı orada öldürür. Salır evin zindanına. Sonrasından da zindanda olanda tezden yeniden buna bir itham da yürüdüler. Zindanda hele olanda da. O birisi bəsli örmüşüm. Hapsini çekir, çıkar çıkmaz. İran adlanan yerin başka yerine sürgüne gönderir. Sürgünde olarken deyir ki, ha senin mahkemen vardı gelmemiş. Acil ayakar, ahı bu məhkəmiyə nasıl gəlsin? Sən bu ittihamı da özündən bir çıxardıbsan. Sürgünə göndəyibsən, sürgündən nasıl gəlsin? Sonra yenidən ona bir dənə, neçə sənə təzədən yenidən qoyur üstünə. Və yaxud başqa hanımlarımızı. Hanımlar vardı, hanım həkimi Əhmədi. Günahsız insanın biridir, iki çocuğu var. İki sənədən artıqdır bu insan nə partiyada olub, nə təşkilatda olub, heç bir şeydə. O insanı götürüblər, aparıb, demək ki, məhkəməsiz, basıb zindanı, bir dənə, iki dənə deyil. Yüzlərcə bu qadınlar var və bəzilərini demək ki, ya öldürüb atırlar, ya işkənciyə məruz qoyurlar, ya hədələyirlər, işini, ya demək ki, aşını kəsirlər. Və bu təşkilatlanma məsələsinə gələndə çox adamlar deyirlər ki, bəs bu İran adlanan yerdə niyə təşkilatlanmaz? Siz bilirsinizmi ki, bugün İran adlanan yerində, məhkəmə sistemində, bunun özleri kabul ettikleri kanunlarda, eğer sen demek ki İran adlanan yerde bir örgüt yaradasan, bir teşkilat yaradasan ve bunların belə belə bir küçücük küçücük hatta öz konstitusiyalarında, öz konstitusiyalarında başları havalıydı o zaman gelende. Bəzi yollarda bir maddeler var. Ne bileyim 115, nem 127 nesil orada bir adzana her millet öz dilinde konuşabilir veya yazabilir, okuyabilir belə bir sözler var. Bu günleri o konstitusiyada olan hakları ki, heç vaxta vermediler, kimse dilə getirip onu isteyende tutup basırlar hapsa. Yaxınlarda 4 tane bizim soydaşımızı Tehran'da, demek ki bir yazı pozma, bir jurnal çıxartma ile söhbəti varmış. Abey, onlara demek ki 10 illerce hapis veripler. 10 illerce, özü deyil, zeng açırlar ki, dayı sənə de 10 il vermiş, hapsini çək. Getməsə, gəlib evini qarabağa koyacaklar, talan edəcəklər. Zorakılığa məruz qoyma, işkəncə etmək bu rejimin demək ki işidir. Bunu belə yatırdıblar ki, hər bir insan orada İran adlanan yer coğrafiyasında elə bilir ki, aşkı elə qaza o qədərdən belədir, Allah belə istəmişdik. Allah belə istəməyib, bu cinayətkarların işidir bu. Harada deyə Allah deyib ki, insanların qız qadını zorlayıb, onun dırnağını çəkib, onu şallaq altında vırıb, qırıb, öldürüb, sonra da aparıb asasan, gülləliyəsən. Haradadır bu? Hansı Quranın hansı demək ki səhifəsindədir, hansı rəvayətdədir, hardan çıxardırsınız? Bəli, Şiyə mallasının rəvayətlərində, hədislərində bu şeylər ola bilər. Bunlar hər şey orada qondardıblar. Və bu günləri buyurursunuz ki, çoxlar da deyirlər, ay orada əgər 35 milyon insansa, niyə təşkilat yaratmırsınız? Nəcür yaradacaq? Bayaq söylədim, əgər hər bir türkün başının üstündə, əli tapancasında, əli pistolunda, əli klaşnikovda, İşkəncəgahı da demək ki, hazır hər sokaq başında. Orada nə cür təşkilat yaradacaqsan? Türküm deyəni, türküm deyəni. Uşaq, çocuq çıxıb gedib futbolda durub deyir ki, mən türkəm. Demək ki, 8 il, 11 il, 11 sənə adam futbolda deyib, mən türkəm. İndi Türkiyədə bu son zamanlar azcağa küçücük mediada çıxıb söyləyirlər, bəli, Təbrizin kənarında olan stadion, Qurt dərəsində insanlar 80 min durub çıxıb deyir ki, haray haray mən Türkəm, Türkiyə ordusuna səlam eləyir. Bəli, Türkiyə ordusuna səlam eləməlidir. Türkiyə ordusu olmasa, bunlar yarın bu kürtlər, bu cinayətkar, demək ki, terörist dəstələr alıblar silahı, söylədim, Amerikasından, o birisindən, İsrailindən gəlib, demək ki, Azərbaycanın güneyini, Urumiya ətrafını, şəhərlərimizi eləyiblər bunu da. Yine de demek ki baskıya məruz koyacaklar. O da Türk'ü duruyor. Selam verir Türk bayrağına, Türk ordusuna.
Demek ki onu dayağına göre bilirdi. İnsanların aklı başındadır. Dünya küçülür. Bakır görür bunu dostu kimdir. Tehran'dan bize yardım gelecek. Basıp demek ki Urmiyeni bunlar ota çekende çekipler. Bilirsiniz tarih var. 1915. ilden bakın. Eğer Türk ordusu gelmeseydi hemen Ermeniler, Kürtler plus demek ki Kafkazlardan gelen Ermeniler eğer Türk ordusu gelmeseydi bunlar mahvelemişler. Hoy'da Hoy şehrinde hamını mahvelemişler. Türk ordusu gelmeseydi kurtarıcı bir ordu kimin geldi? Bu günlerde Azerbaycan'ın güneyinde insan durur. Selam olsun Türk ordusuna, selam olsun Türk bayrağına. Ve demek ki adamı tutuparlar, basırlar hepse. Basırlar zindanlara, mahvedirler. Ve sen bugünden deysen, bugün deysen ölüm Amerika'ya. Hiç dememelisin. Ama gidirsen demek ki gizli Amerika'sıyla da görüşürsen, İsrail'le de görüşürsen, silahını da alırsan, çocuğunu da, arvadını da gönderirsen İngilistan'a doğumunu da orada yapır. Demek ki Humeyni'nin demek ki neveleri, çocukları o da Kanada'da, Amerika'da milyardlarla dahi bunu ben söylemiyorum. Bugün bunu Trump da çıkıp deyir. Deyip bunlar milyardlarla getiripler Amerika'ya, Avrupa'ya. Sen eğer Şia Müslümanısansan niye bu milletlerin malını, devletini talayıp aparırsan, verirsen oğluna, çocuğuna lakseri hayat geçirdiler o ülkelerde. Eğer düşmansansa. Ve diyorsan ahi, kimde istemir düşman olasa. Azerbaycan'ın Türk'ünün, Azerbaycan'ın güneyinde yaşayan, çöreğe, demek ki ilaca, eğitime mühtaç olan Azerbaycan Türk'ü ne işin Amerika ile? Amerika ile ne davası var? Suların o tarafında, akıyanların o tarafında cesin neyle eylesin de. Veya başka ülkelerle ne savaşı var? Azerbaycan Türk'ü isteyişi Azerbaycan'ın güneyinde bunun demek ki topraklarına itilip gedesen, işgala son veresen, vermesen de verdirecek bu Azerbaycan Türk'ü seni buradan çıkartacak. O da korkursa. Nedendi korkunuz? Eğer Azerbaycan böyle sakittirse ve soydaşlarımız da değil, yok orada örgüt yoktu. Örgütten gözlü güclü, teşkilatlardan güclü bir gelişme var. O da ben Türk'üm, özünü Türk bilen, Türk'ü hesap eden, haklarını düşünen bir maya var, bir potansiyel var. Bu gün geçtiysen de bu gün genişlenir. O da ya az zaman içinde bir Bağlatan'a İran adlanan yerde mesele biraz süslaldıkça o bir gecede yüz binlerce, milyonlarca insanların örgütlerde, teşkilatlarda, partiyalarda üye olmasınlarına getirip çıkartacak. Bunu bunlar da bilirler. O diye her bir çocuğa, her bir kadına, her bir demek ki fark etmez her yaşında 7'den 70'e bunlar amya zulmedirler ki ne teçim ki korkusunlar. Bir korku abi havası yaradıplar. Ama günün eğer açıkçasına Fars devleti adına farsçılık, İrançılık adına edirler. Yani farsçılıkla İrançılık ve bugün Şia mallasılığı bunlar birbirinden bizür yapışıblar ki dırnağla et kimin birbirine. Ona göre de bu güne İran adlanan yerde ben bu günleri Ejder Tağızada durum bir kese bir zeng açım onun halını soruşum Tebriz'de. Yarın basıp yedip tutacaklar sene hariçten filan kese zeng açtı. Böyle de inanız. Bizim de yani bu da bizim işimiz. Yani ben bu günleri eğer bilmesem ki Tebriz'in itilatında Tebriz'in sipahının içinde ne oyun geçirse onda da ben onda bu 54 yılda 54 senedir bu siyasetle meşgul olan ve 30 seneden artık bu Azerbaycan'ın milli meselesiyle. Onda gerek edem ben demek ki dülgerçilik edem ya gidem ki kasaplık edem de. Her bir kasap da 10 yıldan sonra öz işinin uzmanı olur. İndi ben de bu gün bilirim ki senin itilatında, senin sipahında, senin filanda çok da çetin bir şey değil. Ne söhbe, ne danışırsınız, ne işler görürsünüz. Hatta bu son günlerde gelip deyirler. Bizim insanları işkenceye alıp vurur, öldürür. Sonra da deyir ki, ne diye siz düşürsünüz, gedirsiniz bazı adamların ardınca. Adam ardınca getmir. Türklüğünün ardınca gedir o adam. Haklarının, bağımsızlığının, özgürlüğünün ardına gedir. Hele bir sözle konuşmayayım. Sen onun tüptünü demek ki cinayete maruz koy, vurursan ve sonra deyirsen. Ve görürüz neler deyirler İmdat Bey. Farklı bunlar demek ki, hamısını ben bilirim. Bizim demek ki təşkilatda hamımız bilirik. Elə o səndən oradan, sənin zülmündən qutaracağın, hapsdan çıxacağın bir yerdən bir yer tapır. İnternetdə, nə bilim, WhatsApp-da, Instagram-da və yaxud başqa kanallarda yavaşcalı xəbər göndərir ki,
Ay filan gəzlər, mənim zindanda başıma boğun gətirdilər, belə belə o adamın da adı sanı bu, mənə dedilər, get denən ki, elə İranın həbsi şiədir, bizim də həpimiz türkük, İran da türklərindir, siz deyilə ağa da türkdür, bu Xameneyni deyiləri, dədəsi babası bəlli deyil. Ha bir de bu dönem atası varmış Cavad adında Irak'ta filan filan kaçıp gelip İran adlanan yerde Azerbaycan'a gidiyor. Orada da hiç kalmayıp gidiyor Horasan'a Meşe'de. Adında kurar yeri gelenler ağa da Kürt'tü, Hamene'yi de Kürt'tü. Ne dahlı var? Eğer Türk'ün başının üstünde öz devleti, Türk devleti yoktursa onu Türklücü çöpe altında, zulm altındadır. Ona göre de bu günleri getirirler ile örgüde bir maraqlı olan adamları ki açıqçasını eləyə bilməz, onun demək ki, yalancı qanunlarında buna ölüm kəsir, adın qoyublar, hər kəsi demək ki, Azərbaycanın güneyində milli istəklər əsasında tutuqlansa, tutuqlayırlar, orada demək ki, o adam, onda onların qanunlarına görə adil imama, ədalətli imama, İslam yurduna, bu İran adlanan yeri deyilər, Azərbaycanı deyilər, İslam yurdu, İslam ölkəsi, adil, ədalətli imama qarşı çıxıbsan və bunun da cəzası ölümdür. Bu qanunlarında yazıb. Əgər səni öldürmürlərsə, əgər öldürmürsə, sənə güzəşdə gedir. Hadi onda 15 il zindan olsun da, neynə, 10 il zindan olsun. Onun insan hapsıda yatar, orada gör. Nə olur bunun başına, nələr gələr? Və nə demək ki, nə cinayətlər bunlar orada yapır? Ona görə də bu günləri siz, İmdad bəy, üzr dilərim, siz elə bilirsiniz ki, ora Türk örgüt yarana yarında olar nazir filan ora Türkiye deyir ora Türkiye deyir bizim Türkiye Cumhuriyetinde hele bir kesimler var ki Mustafa Kemal Atatürk'ün büyük Türk milletinin Kurtuluş Savaşı'ndan çıkıp Cumhuriyeti yaradıp demokratik dünyevi Cumhuriyet çağdaş Cumhuriyeti yaradıp Türkiye'ye neler veripse hele çokları onu bilmirler hele bu Pehlevi sülalesinin ardıcıl bu mallacığazların cinayetlerini bilmirler nedir. İndi bir iddia adamlar gəlir Türkiyədə, hələ istəyir ki, Türk insanının, Türk qadınının, Cumhuriyyətin vətəndaşının başına bir çadra çarşab da örtə, hansı demək ki, cəbətçiləri, hansı filankəsləri də gətirə, hansı azıməndini, hansı heyhi, hansı hazını, hansı mallacığazı gətirə, bu millətin başına qənim kəsə Türkiyə Cumhuriyyəti. Olmaz, olmadı da. Yapa da bilmədilər. Sən o qulağı tüylüləri çəkib gətirərsən, və yaxud gedərsən hansı, demək ki, üzdən rax, kürt cığazı gətirib çıxartdın, gətirdin kürt cığazı çıxartdın başına. Sonra nə oldu? Terörist, teröristdir. Səni bunu heç zad eləyə bilməzsən buna. Bu nankör, nankördür. Ona görə də İran adlanan yerdə olan durum Türkiyənin durumu deyil, heç 5% da belə deyil. Orada insanların canı özünün dörd, sənin canın imamındır, imam, ağanındır, ağada Xameneydir. Ona görə həmin mallacığazlar ki, bu günləri o mallalar, İmdad bəy, bax bu günləri o mallalar özləri malla əlbisəsilə dayıb sokaqlara çıxa bilmirlər. Onlara söyləyiblər ki, çıxmayın sokaqlara, tutub öldürürlər. Hər gün keçdiyicən, yəni sözümün canı bu. İran adlanan yerdə örgütlənmənin, Azərbaycanın güneyində örgütlənmənin, qanun çərçivəsində, hüquq, hər şeyin çərçivəsində gəlib insanlar, millətlər öz sözünü deməyin qarşısını demək ki, alırlar, cinayətlə cavablayırlar. Bunun da sonrası nəyə gətirər çıxardır? Gətirir inqilaba çıxardır, partlayışa gətirir çıxardır və vətəndaş müharibəsinə, iç savaşa gətirir çıxardır. Bunlar hamısı söyləyirlər. İmdad bəy, farsça, oxsaz, baxsaz görsəz, dahildəki Xameneyinin də danışığına qulaq asın. Mallaların da danışığına qulaq asın. Bunların demək ki, yandaşları Batı dünyasında, Amerikada hapsi söyləyirlər ki, İran adlanan yer ərdən gedir, İran parçalanacaq. Bəli, İran parçalanan deyəndə nədən qorxursunuz? İran parçalanacaq. İran parçalanacaq, Azərbaycan yəni bağımsız olacaq. Ərəb öz haqqını əldə edəcək. Bəluç öz haqqını əldə edəcək. Bu 100 illik içində sizin yönətimləriniz nə veribsiniz bu bədbaqlara? Ona görə də bunların qorxusun. Nə vaxt parçalanacaq? İç savaşa gedəcək. Sən demək ki, kürdü dəstəkləyirsən. Sənə kim deyibsiz gətirəsən ki, PKK teröristlərini Pejaş adı ilə və filan adı ilə Azərbaycanın güneyində yerləşdirəsən. Qandildən qaçan, demək ki, ədalətdən qaçan, demək ki, kürt cığazı gətirirsən Azərbaycanın güneyində, demək ki, barındırırsan, silah verirsən, hastahanı yapar. Sən Azərbaycan türkünü
Qoymursa ki, hastahanaya geçsin, səhiyyə görsün, ona əcza demeyeceksin, demək ki, onun dermanları, dava dermanları vermirsən. Amma Kürt teröristleri getirirsen, demək ki, orada yerleştirirsen. Sən bir yandan Azərbaycan Türkü, Azərbaycanın kuzeyinə, Cumhuriyyətə, Türkiyəyə istəsə gedəndə ona 1000 dənə bahanə və problem yaradırsan. Qaydandan sonra pasportuna baxırsan ki, sən Türkiyədə nə yapırdın? Sən Azərbaycanın kuzeyinə niyə gedibsən? Minlərcə, on minlərcə, yüz minlərcə demək ki, Kürt cığazın qabağını açıq qoyubsan və demək ki, alışverişini ərbil deyilir və yaxud soğurur qaçaq maldır ki, daşıyırlar, silahçı daşıyırlar Azərbaycanın güneyinə, Azərbaycanın demək ki, batı topraqlarına, şəhərlərinə silahlanır, hamısına silahlanıblar da və yaxud diriyə gətirirlər, naxudika gətirirlər, Azərbaycan ekonomisini bərbad edirlər və milyardlarla doları əldə edirlər və demək ki, keflərində gedib Ərbildə çəkirlər və filan yerlərdə və Türkə qarşı da bütün hazırlıqlarını görürlər. İndi belə bir halda, yəni bu günləri biz ağlamırıq ki, sıdğamırıq ki, vay, partiyamız yoxdur, söylədim, bura Türkiyə deyil. Sən durasan, öbürü partiyalara Türkiyədə yaranır. Durub adamlar, demək ki, AK Partidan ayrılırlar özləri. Həm kimsələr ayrılır, bir gündə partiya yaradır, biraz da seski olanda da getdi, məclisdə də oturur, olmasa da. Hətta Türkiyədə Doğu Pərincək kimin, Doğu Pərincək bu Türkün düşmanı, Türk dövlətçiliyin düşmanı, bu adam da partiya yaradır. Və durur gedir ki, adam demək ki, hər yanda da bir dənə Kürt cığaz tapır, ya Çinə gedir, ya demək ki, Zoganovun yanına gedir, ya demək ki, filan yerə, ya demək ki, durur çıxır gedir ki, Qəndilin ətrafına. Ona görə də buna da Türkiyədə icazə verirlər, deyilir ki, qanun çərçivəsində partiyasında yaratsın da. Bura İran adlanan yer Türkiyə deyil. Bura adamın dərisini soyurlar, adamın dərisini sinə samanda doldurur, dırnaqların çəkir, təcavüz edir. Hansı qadın qız qadındır ki, İran adlanan yerdə həbsə alınsın ki, demək ki, onu zorlamasınlar. Hansı Türkiyədə mi? Türkiyədə adamı məhv edərlər Türkiyədə. Sən durasan, üzdən iraq. Millət vəkili, Böyük Millət Məclisindən bir dənə millət vəkili dura gedə ki, bir qızı, bir qadını demək ki, zorakılığa, təcavüzə məruz qoya, sonra da o qızı sala küçə bacalara, sonra da o özünü demək ki, öldürməyə məcbur edələr, sonra həmin adamda oturan məclisdə və bunu, bu İran adlanan yerdə bu məclisdə belə məclis üyəsidir, millət vəkili düzdən iraq, yeri də rahat kefi də saz, bir dənə döyür, iki dənə döyür, yüz dənə deyir. Başda nəyə qabudur? Amma məsələ buradadır ki, biz də görürük ki, bəli, Azərbaycan nə təkib ki, Sovet İttifaqı dağıldı, bunu özləri də dəfələrlə deyirlər. Hər dəfə orada bir əyəqlanma olanda onlar deyirlər ki, vay, bu filankəs ki, istəyir prezident olub indi İran adlanan yerdə, bundan Qarbaçov izi gəlir, Qlasnost izi gəlir, Prostreyka izi gəlir. İran adlanan yeri dağıdacaq, özləri özlərindən qorxurlar. Hətta başları, quyruqları da əsir ki, filan, odur ki, deyirlər, ay Amerika gələcək dağıldı, ay filan özləri qorxurlar, millətlər bıxıb bunların əlindən cana gəlibdir. Bir şey də yox, talayıblar da. İndi Azərbaycanın güneyində gəlib deyirlər ki, hani sizin partiyalar? Deyirsən, harada oturubsan, İsveçdə oturubsan? Ona görə də ya məsələn, 5 nəfər yığılar bir dərnək yaradar, sonra da partiya, sonra da gedirlər, sürgünə gəlmişlər məclislərə, parlamentlara, azad olubdur, özgür olubdur, gəlib gedir, burada çalışıyor, gedir vətəndaş kimi gedir İsveçin parlamanına, Almaniyada, Amerikada, harada filan da. Amma İran adlanan yerdə belə deyil. Səni demək ki, türlücüyü danmalısan. Və sənin yerinə Türk adına, özlərin əlində demək ki, formalaşmış, cinayətə uğradılmış, işkəncəgər olmuş adamları süzgəzdən keçirdirlər. Daxil İşlər Nazirici, Şurayini Cəhban, nə pastarın, nə bəsizin, onların okey olsa, bu imama inanır, İmam Xumeyniyə inanır, Xameneyə inanır. Ondan sonra belə, ondan sonra deyirlər, hələ gəlib keçə bilərsən, millət vəkili olub, bizlərə əl çalarsan, Türk düşmanı olandan sonra səni ora bıraxırlar. Məclis deyilən, seçkiyə bıraxırlar. Ona görə də bu günləri, partiyasız və partiyalı örgütlənmə, indi Azərbaycanlar, sayın İmdad bəy, Azərbaycanlar kağıd üstə və yaxud demək ki, partiya adı altında yox, toplum olaraq, millət olaraq elə içindən, beynindən partiyalaşır. Bunlar da bunu bilirlər. Yoxsa qurt dərəsində birdən 80 mindən artıq gənc insan, gənc dəliqanlı çıxıb orada boş-boşuna demir ki, haray-haray mən Türkəm və
Canım kurban Türkiye'ye, selam olsun Türk ordusuna. Ve Türk bayrağı kaldırır, Azerbaycan bayrağı kaldırır. Bunlar boş boşuna değil. Bunlar da bundan korkuladılar ki, bunlar açıkçasına partiye deseler, tutup dilin keseceğiz ve demirler indi. Demek ki bunlar öz aralarında ve şuurda gelişmelidir. Şuurda gelişme var. Ve Azerbaycan Türk'ü bu formada gelişir. Ve bir günde bunlar korkurlar ki, Tehran'da ve başka yerde bir şey olacağın, ona göre de bu İran adlanan yer dağılacak, bu İran adlanan yer parçalanacak. Bu da parçalanma odur ki, esaretli olan, işgalde olan memleketler ve esaretli olan milletler bağımsız ve özgür olacaklar. Bunu bilirler. Azerbaycanlının da buna da gücü çatacak. Bu defa da Sayın İmdad Bey, o zaman değil, imperiyalar vardı. İngiliz imperiyası düzdü bir siyasette de hele elini çekmiş. Medyası bu, mallaların heyrinədir. Amerika açıqçasına da gəlib girə bilməz. Rus imperiyası Qafqazlarına enib girə bilməz. İmperiyalar dönəmi bu bölgədə keçib qutarıb. Türkiyə göz qabağında. Nə istəsələr Türkiyə dikdə edə bilmirlər. Fakat ki danışan Amerikası da Türkiyədə sıxırlar. Yönetimdən biri deyir ki, bura bax, hey, çox danışarsan gəl götü incirricini get. Get nə qədər incir var bu incirlikdə, bu uçağını yığışdır burada. Qalırlar, vay nə edəcək? Niyə? Onu deyənlər, söyləyənlər Türk millətinə, Türk Cumhuriyyətinin varlığına dayanıb deyir. Və Azərbaycanın güneyində də bugün söylədi, imperiyalar da açıqçasına gəlib bura girib ordu gətirə bilməz də. Bunu demək ki, 1946-cı ildə gətirdilər. Bunu sizə söyləyirəm, İmdad bəy. Mən bunu Amerikada, Amerika kongresmenlərinə, Amerikanın rəsmilərinə söyləmişəm. Ordu gətirdiniz, Şvarçkovu gətirdiniz, şah elədiniz. Azərbaycana qoşunun başında gedən siz Amerikalılardınız. Özləri deyib, hə? Tərcüməsi deyəndə deyib, nə dedi, hə, gəldi, deyib, niyə gəldiniz? Deyib, bizim milli dövlət mənafiyimiz icab edildi. Amerikalı gəlib Azərbaycanı, demək ki, baskıya qoyub, Rus da o tərəfdən vurub, birini də şah eləyiblər, indi deyirlər ki, milli mənafiyimiz icab edildi. Bizim də millət olaraq, Türk olaraq, Azərbaycan Türkü olaraq, Güney Azərbaycan Türkü olaraq, Azərbaycanın Güneyinin Türkü olaraq, 35 milyon olaraq istiqlal deyirik, bağımsızlık koyuruq. Bütün bu zülmlərə son qoymaq üçün partiyasız və partiyanın. Yəni burada millət əyaqlanacaq. Özünüz də bilirsiniz. Bu son illərdə, son sənələrdə Sayın İmdad bəy, baxın görün, bir dənə futbolda bir həftə bundan öncə Tehranda, Tehranın göbəyində polis, kəşfiyyat, hamısı, xəfiyyə, hamısı bunların himayəsində Tehranın göbəyində insanlar Azərbaycan bayrağı qaldırdı. İnsanlar ayağa qaldırdı, mən Türkəm dedilər. Görün orada Türkü nəcür təhqir elədilər. Neyi nədilər? Nə işlərdən çıxdılar? Baxın, görün. Ayətidir. Buna görə də biz öz millətimizin mənafeyinə bağımsızlığımızı qoyuruq. Özgürlüyümüzü qoyuruq, azadlığımızı qoyuruq. Kimsə də hər yerdə buna qarşı çıxsa, bir insan olaraq, birey olsa belə, hansı dövlət başçısı olsa, hər kəs olsa, Türk güneydə olan, Azərbaycanın güneyində olan Türk insanının haqqına qarşı çıxırsa, bağımsızlığına, özgürlüyünə qarşı çıxırsa, onda başqa problemi var. Onun başqa bağlantısı var. Ona görə də bu günləri mən söyləyə bilərəm ki, Sayın İmdad bəy, siz Türk olaraq ürəyinizi bız kimi saxlayın. Ürəyinizi bız kimi saxlayın ki, nədən ki, demək ki, bu Azərbaycan Türkü öz mücadiləsini yürüdür. Bu da demək ki, hətta deyə bilərəm ki, konkret, əgər o günün də söyləməsəm, bu İran adlanan yer, bu demək ki, ilan yuvasının yeri dağılmaqdadır. Və bu dağılmaqda da bizim millətimiz hər tərəfli görəcəklər ki, söylədim, bu son sənələrdə görürsən, bir dənə Türk təhqir olanda milyonlarca insan, demək ki, Ərdəbildə, Urumiyədə, Azərbaycanda, Həmədanda, Qəzvində, Ənzəlidə bu millət ayağa qalxır. Hamıda qalıb, bu milyonlar hardan çıxdı? Elə o cürdə olacaq. İnşallah. Təşəkkür edirəm. Ben teşekkür ederim Ejder Bey. Bir buçuk saattir gerçekten güzel bilgiler verdiniz. Bizim de gelirimiz sizin çalışmalarınızı ki internet ortamında olduğumuz için birçok ülkeye ulaşma şansımız var. Birçok yerlere, çok insanlara ulaşma şansımız var. İnşallah bu yaptığımız programlar yararlı olur. Biz diyoruz ki Türk olmak yetmez. Birleşmeyince. Bu bizim genel sloganımız. Evet. Şimdi çok Türk var. Çok dünyanın birçok bölgesinde Türk var. Ama dilde fikirde birleşmeyince, gönülde birleşmeyince bir şey olmuyor.
İnşallah Güney Azerbaycan meselesinde de Doğu Türkistan meselesinde de hem gönülde her yönde. İmdat Bey, ve ne mutlu ki bizim bu millet, bu Türk milleti, o siz söylediğinizden demek ki fikirde, dilde, işte birlice doğru gedir. Birlice doğru gedir. Çoklarında korkusu bunlandır. Evet. Şu anda yani Türk korkusu çok kötü bir şey. Türk olmayanlar için çok kötü bir şey. Evet, değerli konuklarımız, sevgili izleyicilerimiz, bugünkü Güney Azerbaycan Demokratik Türk Birliği Genel Başkanı Ejder Takızadeh'e ben buradan çok teşekkürlerimi ve selamlarımı gönderiyorum. Teşekkür ederim. Önümüzdeki hafta yine aynı saatlerde yine birlikte olacağız. Yine Güney Azerbaycan meseleleri ve ona bağlı meseleleri yine bu ekranlardan sizlere iletmeye çalışacağız. Evet, biz hoşça kalın, dostça kalın diyoruz sizlere. Bizleri izlemeye devam edin.